Məsələn, Dövlət Təhlükəsizlik Xidmətinin yaydığı son açıqlama ölkənin gündəmində zəlzəl effekti doğurmaqla yanaşı bir sıra məqamların üzərində ciddi şəkildə düşünməyə vadar elədi. Vətənə xəyanətdə suçlanan Aydın Zəkiyevlə bağlı məsələ heç deyil ki, baxışdan göründüyü qədər sadə deyil. Düşmən cəbhədə ağır məğlubiyyəti uğrayıb, düzdür. Amma öz məğlubiyyəti ilə barışmaq istəməyən qüvvələrin, xüsusilə Azərbaycanda sosial şəbəkələrdə nişan aldığı ələ gələn hədəflər də var. Sosial şəbəkələrdəki vəziyyət barədə biz müntəzəm məlumatlar veririk. Burada başqatan cəhalət təmsilçilərinin ucuz like naminə paylaşdığı məlumatların dövlətimizin əleyhinə istifadə edilə biləcəyi, hətta artıq edilməkdə olduğu barədə çox danışmışıq. Azərbaycanın xüsusi xidmət orqanlarının Ermənistanı xüsusi xidmət sahəsində dəfələrlə üstələdiyini ciddi dəlillərlə sübut eləmişik. Ermənistan özü belə etiraf edir ki, Azərbaycan xüsusi xidmət orqanları müharibə ərəfəsi, gedişi və sonrasında düşmənin bütün xüsusi xidmət sferasını sıradan çıxarıb. Amma biz diqqətli olmalıyıq. Dövlət Təhlükəsizlik Xidmətinin son məlumatında yer alan, üçüncü dövlətin ərazisində olan şəxslər vasitəsilə ötürülən tapşırıqları yerinə yetirmək ifadəsi tamam fərqli bir mənadan xəbər verir. Məsələn, düşmən xüsusi xidmətlərinin əsas missiyasının nə olduğunu biz Aydın Zəkiyevin erməni agentinə necə çevrilməsinin tarixçəsində görürük. Azərbaycan 44 günlük müharibədə həm də ona görə qələbə qazana bildi ki, bu ölkədə bütün millətlər vahid yumruğa çevrildilər. Dəmir yumruq filminin müəlliflərindən biri kimi mən bunu öz gözlərimlə gördüm. Və bizi məhz indi o yerimizdən vurmaq istəyir düşmən, birliyimizdən. Detxanın məlumatından sizə stat gətirirəm. Ölkədə etnik zəmində qarşı durma yaratmağı hesablamış və əvvəlcədən məqsəd yönlü şəkildə hazırlanaraq xüsusi mətnlər şəklində göndərilən həqiqət əks etdirməyən məlumatların yayılmasını təşkil etmək. Ermənistan xüsusi xidmət orqanlarının çənginə keçmiş Aydın Zəkiyev məhz bunu eləyirmiş. O, sosial şəbəkələr də daxil olmaqla əlində olan vasitələrdən başqalarını da verbovkaya cəlb edərək Ermənistanı işləməyə təhrik edirmiş. Bax, elə buna görə hər bir platformada, o cümlədən sosial şəbəkələrdə düşünmədən nəsə paylaşan və cavab verən, virtual təmasa girən hər bir fərd anlamalıdır ki, onun hərəkəti dövlət əleyhinə yönəldilə bilər. Ən azı sizin hansısa şəxs haqqında məlumatınız olmaya bilər. Amma siz onu yalnız təqdim edildiyinə, təqdimat üslubuna görə qəhrəman kimi qəbul edə bilərsiniz. Heç ağlınıza da gəlməz ki, məsələn, Gəncədə ağır cinayət törətdiyinə görə ömürlük həbs cəzasına məhkum edilmiş Yunis Səfərlinin ata nənəsi ermənidir və onun Həzrət Zeynəbə, Fatimə Zəhraya yox, Svetlana Akopovnaya nənəsinə dəxli var və İran İslam Respublikasının xüsusi dairələri onun ata nənə keçmişini ört bastır etməklə əslində inanclı insanların həssas yerini hesablanmış dürüklara əl atıblar. Azərbaycanda isə sosial şəbəkələrdə Yunisin şəklini öz profilinə tanıtım rəmzi kimi qoyaraq ona sevgi bəsləyənlər məhz terrorizmin təbliğində iştirak etdiklərini ağıllarına belə gətirmirlər. Bir sıra qonşu dövlətlərin xüsusi xidmət orqanları və teoloji də daxil olmaqla müxtəlif mərkəzlərə bağlı destruktiv qüvvələrin müəyyən adlar və pərdələr altında Azərbaycana qarşı pozuculuq fəaliyyətində istifadə olunmaqdan çəkinməsi lazımdır. Mövzunu açıq saxlayırıq. Şəhid ruhlarının başımız üstə dolandığı, ölkənin birinci döyüşçüsü Ali Başkomandan başda olmaqla Azərbaycan xalqının əldə etdiyi qələbənin əsasının qoyulduğunu qeyd etdiyimiz bu günlər daha qürurlu, daha şanlı, daha uca məqamlardan bəhs etmək istərdik. Miskin varlıqlardan yox. Amma görürsünüz, bəzən alınmır. Aydın Zəkiyev 1, Yunis Səfərli başqa ölkənin xüsusi niyyətlərinin çatdırılmasında bir ucuz, miskin kuryer olublar. Unutmamalıyıq. Cənubdan gələn hər məktub müqəddəs namə olmadığı kimi, şimalın da üzü həmişə şimal deyil. Dövlətimizi qoruyaq, qələbəmizi qoruyaq. Mən balaca adamam, mənə nasılıdır demədən. Azərbaycanımızın taliyi hər birimizdən asılıdır. Biz hər birimiz çox böyüyük. Salamat qalın.